Azərbaycanın Özbəkistandakı səfirliyi və Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi Azərbaycanın zəfər günü ilə bağlı qəbul keçirib. Mərasimdə Özbəkistan Xarici İşlər Nazirinin müavini Babur Usmanov, digər dövlət strukturlarının təmsilçiləri, səfirlər, beynəlxalq təşkilatların nümayəndələri, ölkənin elm, mədəniyyət və incəsənət xadimləri, diasporumuzun üzvləri, həmçinin jurnalistlər iştirak edib. Öncə tədbir iştirakçıları 44 günlük vətən müharibəsi və Azərbaycanın qazandığı möhtəşəm zəfərə dair fotosərgi ilə tanış olublar. Azərbaycanın və Özbəkistanın dövlət himnləri səsləndikdən sonra ölkəmizin Özbəkistandakı səfiri Hüseyn Quliyev Azərbaycanın 44 günlük vətən müharibəsi və zəfər günü haqqında məlumat verib. Bu, qələbə nəticəsində torpaqlarımızın erməni işğalından tam azad edilməsindən, ərazi bütövlüyümüzün bərpa olunmasından danışıb. Səfir fəxirlə bildirib ki, bugün Azərbaycanın üç rəngli bayrağı işğaldan azad olunmuş torpaqlarımızda, bütöv Qarabağda, Şuşada, Xankəndidə, Xocalıda, Xocavənddə, Əsgəranda dalğalanır. Sonda Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin nəzdində fəaliyyət göstərən rəqs qrupunun ifasında milli rəqslərimiz təqdim edilib və Əlahiddə nümunəvi orkestrin estrada heyətinin salisləri Kənan Qədimov, Aynur İskəndərlinin ifasında hərbi vətənpərvərlik, vətən, ana mövzusunda mahnılar səslənib.